Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov 71 saylı orta məktəbdə aparılan əsaslı təmir işləri barədə Prezident İlham Əliyevə məlumat verdi. Bildirildi ki, şagird sıxlığı nəzərə alınaraq təhsil ocağı üçün 864 yerlik 30 sinif otağından ibarət əlavə korpus da inşa olunub. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən hər tərəfli inkişaf konsepsiyasında təhsil sahəsi də prioritet yer tutur. Respublikanın hər yerində, o cümlədən paytaxtda məktəblərin əsaslı təmiri, yenidən qurulması, yeni təhsil ocaqları və tədris korpuslarının inşası istiqamətində ardıcıl işlər görülür. Bütün bunlar ilk növbədə şagirdlərin ən yüksək səviyyədə təhsil alması, elmin sirlərinə daha dərindən yiyələnməsi üçün hər tərəfli imkanlar açır. Bu, eyni zamanda Azərbaycan dövlətinin gənc nəslinin savadlı, bilikli, intellektual səviyyədə yetişməsində göstərdiyi diqqətin bariz nümunəsidir. Qeyd edək ki, Sabunçu rayonundakı 71 saylı orta məktəbin binası 1980-ci ildə inşa olunub. 1176 şagird yerlik binada sinif otaqlarına yanaşı fən laboratoriyaları, akt və idman zallarda müasir səviyyədə şagirdlərin ixtiyarına veriləcək. Sinif otaqlar və laboratoriyalar zəruri tədris avadanlığı ilə təchiz edilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sentyabrın 21-də paytaxtın Sabunçu rayonundakı 307 saylı tam orta məktəbdə aparılan əsaslı təmir və yenidən qurma işlərindən sonra yaradılan şəraitlə tanış olub. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov dövlətimizin başçısına məktəbdə yaradılan şərait barədə məlumat verdi. Bildirildi ki, Sabunçu rayonundakı 307 saylı tam orta məktəbdə əsaslı təmir edilib. Burada yeni korpus çıxılıb. Hər bir dövlətin tərəqqisi və gələcəyi onun təhsil səviyyəsi ilə birbaşa bağlıdır. Bu sahəyə qoyulan investisiya, gələcəyi yatırılan sərmayədir. Azərbaycan dövləti bu baxımdan hazırda dünyada lider ölkələrdəndir. Heç bir ölkədə qısa müddət ərzində bu sayda məktəb tikilməyib və yenidən qurulmayıb. Çox mühüm amillərdən biri də odur ki, yeni yaradılan və əsaslı təmir olunan təhsil müəssisələri ən yüksək tədris avadanlığı ilə təchiz edilir. 2006-cı ildə inşa edilən 1176 şagird yerlik 307 saylı tam orta məktəbin binası əsaslı təmir edilib. 15 sinif otağından ibarət əlavə korpus tikilib. Yeni korpus 432 şagird yerlikdir. Təhsil müəssisəsində kimya, fizika, biologiya laboratoriyaları, hərbi kabinet, kitabxana var. Şagirdlər laboratoriyalarda əyani təlimlər keçərək biliklərini artıra biləcəklər. Təhsil ocağında eyni zamanda hərbi hazırlıq, qızlar və oğlanlar üçün əmək otaqları, akt və idman salları da yaradılıb. Qeyd edək ki, həm 71 saylı, həm də 307 saylı tam orta məktəbdə aparılan əsaslı təmir və tikinti işləri dövlətimizin başçısının Bakı şəhərində və onun qəsəbələrində təhsil müəssisələrinin tikintisi, əsaslı təmir və bərpası ilə bağlı tədbirlər haqqında ötən il və bu il imzaladığı müvafiq sərəncamlara uyğun olaraq həyata keçirilir.